deyirlər, ruh özü seçir valideynlərini. Bəlkə də o uşaqlar mənim güclü olduğumu düşündükləri üçün məni seçiblər. Aprel Dünya Autizm Məlumatlandırma Günüdür. Bugünün təsis edilməsi autizm sindromlu dostlarımızın cəmiyyətə adaptasiya olunması, onların valideynlərinin maariflənməsi baxımından əhəmiyyətlidir. Bizim bugünkü qəhrəmanımız Aysel xanım da bu yolda önəmli addımlar atan valideynlərdən biridir. Aysel xanımın 4 övladı var və onlardan ikisi, əkiz olan Damla və Dəniz, autizm sindromlu doğulub. Ancaq Aysel xanımın bir valideyn kimi bu mövzula bağlı məlumatlı olması Damla və Dənizi tipik uşaqlardan heç də fərqləndirmir. Təbii ki, çox asan olmadı. Çətin keçən bir 2 il var idi. Hansı ki, 2 və 4 yaş arası bu zaman çox çətin idi. Çünki onlar tamamilə anlamırdılar. Sonradan bu müalicələrlə, bizim üzərlərində işləməmiz sayəsində təbii ki, bunlar geridə qaldı. Çox şükür, hal-hazırda demək olar ki, çox böyük bir yol keçmişik. Evdə atipik və tipik uşaqların birlikdə yaşaması bəzən valideynlərə çətin gələn hallardandır. Ancaq müsahibimiz öz təcrübəsindən çıxış edərək bu fikrin əksini düşünür. Autizmli uşaqlar o qədər üstün zəkalı olurlar, onlar təqlid sahəsində öyrənirlər. Məsələn, bugün onlar yemək yeməyi və yaxud da bəzi həyati vərdişlərini bacı-qardaşlar sayəsində öyrəniblər. Hər nə qədər insanlar düşünsə də ki, belə uşaqlar bizim uşaq tipik uşaqlarla bir yerdə təhsil alsalar, bir yerdə böyüsələr, onların uşaqlarının psixologiyası pozulacaq. Xeyr, bu belə deyil. Bugün Dəniz Damla yüksək səviyyəyə çata biliblərsə, bu onların bacı-qardaşların sayəsindədir. Biz hər birimiz övladımızı cəmiyyətə qazandırmaq üçün çalışmalıyıq deyən həmsöhbətimiz, öz təcrübələrini digər valideynlərlə də bölüşmək üçün sosial şəbəkədə aktiv blog istifadəçisidir. O bizimlə bu blogun necə yaranmasını da bölüşdü. Getdikcə görürəm ki, ölkədə bu barədə daha da maarifləndirmə genişlənir. Bu baxımdan belə blogların çox olması daha yaxşı olardı. Autizmli övladı olan analar bu gedişatı göstərsələr, daha da yaxşı olar, daha da insanlar maariflənər və mani olmazlar da bu uşaqların cəmiyyətə qazandırılması üçün. Aysel xanım övladları ilə daha çox vaxt keçirmək üçün işini kiçik biznes formasında qurub. Və əsas məqsədi öz biznesini uşaqlarının əyləncəsinə çevirmək olub. Ancaq indi onun işi təkcə öz uşaqlarını deyil, həm də digər uşaqların da üzünü güldürür. Mənim mağazama gələn hər bir uşaq oradan çıxmaq istəmir. Bütün geyimləri geyinmək istəyir, yalandan güya bəyənmir, başqasını da dənəsin, onu da obrazı da üzərində görsün deyə. Bu, bütün uşaqlara maraqlı olduğu üçün mənim uşaqlarıma da maraqlıdır. Və bir şeyi də sınamışam. Onların geyinmədiyi, yəni üzərlərində şəkili olmayan əlbisəni daha böyük bir marağı olmur. Amma onlar giyinəndən sonra o geyimə daha çox tələbat olur, daha maraqlı olur və bu baxımdan qızlarım demək olar ki, mənim işimin əsas hissəsidir. Son olaraq həmsöhbətimiz digər valideynlərə öz mesajını verməyi unutmadı. Heç vaxt ruhdan düşməsinlər, sadəcə normal həyatlarını yaşasınlar, yəni ayırmasınlar bu uşağa xüsusi baxım ki, bu belədir, əzizliyim, o birisini kənarda saxlayım, yox. Yəni, mən eyni davranıram, rejim olaraq eyni rejimdir, saat 9-dursa hamısı yatmalıdır, bunu yemək olmazsa heç birinə yemək olmaz və yaxud da bura getmək olmazsa heç birinə olmaz, yəni uşaqlarında fərq qoymasınlar.